Mən ona qalmışam, gücüm çatmış. Oğlan tapşıraram, yüksün həkimləri deyil eləyəcək. Onun həkimləri də orada deyirlər ki, onu təzir eləmək lazımdır. Haradadır, atıb buradadır, yoxsa Bakıda? İndi belə qatışıqlıq olduğuna görə göndərdim qızına biri Bakıda olur. Göndərdim ki, geçsin o baxsın da ona nə qalmışam. Verin onun əlaqə telefonu, ad familiyanı verin, o mütləq onu bizə... Zamanov Murad Adiloğlu. Murad ağlı. Ölüm sənin qabağında onu. Narahat olmuyor lazım. Olarsa biz onu xaricədə göndərəbiliriz. Minlərlə belə müraciətlər olur. Bu müraciətdən cəmi 9 gün sonra Axsu sakini Həcər Zamanovanın arzusu reallaşdı. Onun gözündən müalicə almağa ehtiyacı olan nəvəsi 1990-cı il təvəllüdlü Murad Zamanov dünən Heydər Əliyev fondunun dəstəyi ilə Türkiyəyə yola salındı. Dedi bəs Mehriban xanım elə bilir. O deyibdi ki, götürün gəlin Türkiyəyə. Götürdülər, dünən onları yola saldım, getdilər. Allah prezidentimizə can sağlığı versin, bala. Çox gözəl prezidentdir. Elə televizorda görürdüm onu, deyirdim, ay Allah, bir dəfə bunu yaxından görəydim. Gördüm də, Allah ona can sağlığı versin. Bütün müalicələrin hamısını onları elətdirir. Mənim nəyim var? Muradın gözü nurla qayıtsın üstümə, ya Rəbbim. Qeyd edək ki, Murad Zamanov Bakıda müayinə edildikdən sonra müalicəsi üçün Türkiyəyə göndərilib. O, İstanbulun ən tanınmış özəl klinikalarından birində müalicə, daha sonra isə əməliyyat ediləcək. Elşad Bayramoğlu, Samir Cəbiyev, Əhməd Məmmədov, ATV Xəbər.